Əziz dostlar, bugün Özbəkistanda Taşkənddəyik və Rənglərin Qardaşlığı adında bir sərgiyə dəvət olunmuşuq. Maqamedia MMC-nin rəhbəri Məhəmməd müəllim, Ulusumazın rəhbəri təsisçi Rəxşəndə Daşdəmirova və mən burada iştirak edirik. Təbii ki, bizimlə bir yerdə digər qrup üzvləri də var və dünyanın başqa yerlərindən olan insanlar da var burada. Ən azından Qazaxıstanı, Özbəkistanı, Türkiyəni və Azərbaycanı qeyd etmək də mütləqdir. Bugünkü sərgidən də təbii ki, çəkilişlərimiz olacaq və hər birinizə məlumat verəcəyik. Bizi izləməkdə qalın. Qrup üzvlərimiz də Özbəkistanın Ağ Evinin qarşısında şəkil çəkdirirlər. Bugün sərgidə iştirak haqqı qazanmış rəsmlərdən biridir. Hər zaman kimi Məhəmməd müəllim iş başında və Elanur xanımın əl işidir. Az öncə gördüyünüz rəsm əsəri. Necə gedir Elanur xanım? Əla. Əmir Teymur məqbərəsindəndir bu. Etüddür. Bu hardasa bir saatlıq. Bir saat ərzində. Bəli, yekunlaşmış rəsmdir. Oğlumla 4 rəsmlə qatılmışıq. Əslində 4 də deyil, 5 sayılır. Balaca bir rəsmim də var. Oğlunuzu da yanınıza dəvət edirik. Azərbaycanı təmsil edən 5 rəsmimiz var. Sırf Azərbaycanı təmsil edir. Azərbaycanın Bakının panoraması var o əsərimizdə və bir də Azərbaycanı xatırladan bəzi belə işlərimiz var. Özbəkistana gəlməyimizdə də daha çox məqsədimiz bu sərgiyə qoşulmağımızdır. Bu sərgidə daha çox buranın bəzi seçilən yerlərini öz çəkdiyimiz əl xəttləri ilə təqdim eləməyimizdir. Yəni bura daha çox gözəl, xoşumuza gəldi yerlər, maraqlıdır. İnşallah bundan sonra da davamlı şəkildə başqa ölkələrdə öz əl işlərimizi nümayiş elətdirəcəyik. Daşkəndi Bakıya, Səmərqəndi Gəncəyə bənzədirəm. Heç bir ögeyliyi, heç bir darıxdırıcı olmadı. Hər şey doğmadır, insanlar doğmadır, dillərimizi başa düşürük. Hər şey əladır. Maqamediyanın fərqi odur ki, biz sadəcə vlog çəkmirik, biz sənəti film çəkilişi üçün gəlmişik və çox önəmli insanları çəkməyə gəlmişik. Vlog başqa, həvəskar, sosial şəbəkə üçün, amma bizim gördüyümüz işlər televiziyalar və böyük arenalar üçündür. Elanur xanım, bu stendin qarşısında gəlişimiz təsadüfi deyil. Bilirsiniz ki, öz işimizi yüksək səviyyədə təqdim etmək çox sevirik və hər bir yaradıcı insanı öz məkanında, öz zamanında təqdim etmək bu gözəl bir işdir. Bu günlərin biz Rənglərin Qardaşlığı başlığı altında, yəni sərgiyə biz toplanmışıq. Sərgidə də Ulusumaz və Maqamedia media dəstəkçisi olaraq bu gündən burada olmamıza çox məmnunuq və hər bir sərgi iştirakçısına uğurlar arzulayırıq. Bu günlərin Rənglərin Qardaşlığı adı altında olan sərgidə bizim həssas insanlar qrupuna aid olan Könül xanımımız buradadır və onun da bu günlərin burada rəsm əsəri var. Biz çox sevinirik ki, belə bir sərgilərdə bizim belə gənclərimiz iştirak edirlər. Bu çox sevindirici haldır. İçəri şəhərimizdir bizim. Bəli. Çox gözəl. Sən burada yəni özümüzü tərənnüm etmisən. Çox gözəl. Təbrik edirəm sən. İmprovizasiya. Bu xanımın əsəri Yunanıstanda çəkilib. Yunanıstanda. Aha. Yunanistanla bizim milli dəyərlərimizi birləşdirmək istəyib. Təşəkkür edirik sizə. Elanur xanımın rəsm əsəridir. Özbəkistana, Azərbaycanı belə deyək ki, transfer edib gətirib Dağüstü Parkdan biz Özbəkistana baxırıq. Sanki digər tərəfdən də Dağüstü Parkın üzərindən Özbəkistanın rəsm əsərini gecə ilə çəkib xanım. Gözəl Bakımdan Daşkəndə baxış, Əmir Teymur məqbərəsinə baxış.
Yəni bir Azərbaycan, bir yanda Özbəkistan. Bu Elvinindir, oğlum Elvinindir, Məsimov Elvinindir. Bu da Məsimov Elvinindir. Bu bilirsiniz haradır? Lahıcın üzümlükləri, Lahıc bağları. Çox gözəl bir yerdir. Mən çox sevirəm. İşığın o yansımasıdır. Elvin də mənim kimidir. Çünki mənim axı o mənim tələbəm olub. Sizin tələbəniz. Bəli, o mənim tələbəmdir. Bu bizi. Bu bizi. Bu bizi. İçəri İçəri şəhərimizdə. şəhərdir. İçəri şəhərdir. Bu da Fransa satılan yerdir. Bu da bizim orada çox gözəl bir şey. Bu da bizim içəri şəhərimizdir. Elçin Nəsirov Azərbaycan Respublikasını Özbəkistanda təmsil edirəm. Hal-hazırda 4 etutum var. Yəni 3-ü sırf Özbəkistana, İçəri şəhər Özbəkistanın, Əski şəhəri, Samarkand şəhəri və Teymurləngin məqbərəsi. Azərbaycanı təmsil etdiyi üçün İçəri şəhəri Bakıya aid. Hal-hazırda bəli, həyəcanlıyıq. Yəni ilk dəfədir, yəni Azərbaycanı təmsil etmək biraz, yəni məsuliyyətli işdir. Yəni çox şükürlər ki, alındı bizdə və alınır, davam olsun. Təşkilatçılara görə hər bir kəsə təşəkkür edirəm. Yəni yüksək səviyyədədir. Ayrıca təşəkkürümü bildirirəm Maqamedia və Ulusum Aza. Yəni ilk gündən bizi ilə birgədirlər. Yəni Bakıdan, yəni Daşkəndə gəlinə kimi hətta uçaqda da belə bizim videolarımızı çəkirdilər. Yəni gözəl anlardır. Yəni tarixi anlardır, tarixə qalacaq bunlar. Yəni yüksək təşəkkür edirəm sizlərə. İntiqam Cəfərov, Azərbaycandan rəssam. Mən də Özbəkistanda akvarel işlərində Azərbaycanı təmsil edirəm və hisslər çox gözəldir. Deyərdim ki, gözlədiyimdən də daha artıqdır. Yəni həm Özbəkistanın isti münasibəti, buranın isti münasibəti bizdə xoş təəssüratlar yaratdı. Burada bir çox rəssamlarla tanış olduq, yerli rəssamlarla tanış olduq. Yəni hisslər çox gözəldir. O'zbekiston Badiiy akademiyasi raisi, O'zbekiston xalq rassomi akademik Ahmad Nurni taklif etamiz. Marhamat. Как я понял, эти художники уже не раз выставляются, они вместе уезжают на пленер за организацию такой прекрасной выставки. Вам спасибо, что так теплое настроение. Наши товарищи, наши друзья, вместе